Salam əziz izləyicilər, əziz qardaşlar. Xoş gördük hər birinizi, əziz qardaşlar. Bu gün aprel ayının 6-sı 2025-ci il. Buyurun baxın, bax belə 4-cü qarna dişi balalı bir inək satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə 15 litr. Qiyməti 2800 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Mal sahibi qeyd elədi ki, kim almaq istəyirsə gəlsin yerində saxsın, yoxlasın, aparsın. Ünvan Beyləqan rayonu. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər. Dördüncü qarna doğub, dişi balalıdır. Südü səhər axşam 15 litr. Qiyməti 2800 manata deyilir. Real alıcılar buyursun əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın zəhmət olmasa. Mal da göz qabağındadır, görürsüz. Kim almaq istəyirsə gəlsin yerində saxsın, yoxlasın, alsın. Ünvan Beyləqan rayonu. Real alıcılar əlaqə saxlasın. Qiymətdə razılaşma yeri olacaq.